Dekabrın 12-sində Yeni Azərbaycan Partiyasının nümayəndələri, müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu, xalqımızın ümumili lideri Heydər Əliyevin vəfatının 19-cu il dönümü ilə əlaqədar Fəxri Xiyabanda Ulu Öndərin xatirəsini yad edib, məzarı önünə əkil və güldəstələr qoyublar. Görkəmli oftalmoloq alim akademik Zərifə xanım Əliyevanın da xatirəsi anılıb, məzarı üzərinə tər güllər düzülüb. Azərbaycanın müstəqil dövlət kimi inkişafı və tarixi uğurlar qazanması ümumili lider Heydər Əliyevin titanik fəaliyyəti, məqsəd yönlü siyasəti və əbədi yaşar ideyaları ilə bağlıdır. Xalqımız qarşısında misilsiz xidmətlər göstərən Ulu Öndər, ölkəmizin müstəqillik yolunda inkişafına nail olaraq Yeni Azərbaycan reallığını yaratmışdır. Bugün qüdrətli və qalib Azərbaycan, Prezident, Yeni Azərbaycan Partiyasının sədri İlham Əliyevin rəhbərliyi ilə Heydər Əliyevin zəngin siyasi irsə əsasında tərəqqi və zəfər yolunda inamla irəliləyir, yeni-yeni nailiyyətlərə imza atır.